Kestir mənim üstümə düşdü. Bunlar sənin üçün uşaq deyil. Uşaqların sevincinin kədərə dönməsinə imkan verməyin. Məişət zorakılığına qarşı səsinizi qaldırın. Unutmayın, məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikasının qanuna uyğun olaraq zərər çəkmiş şəxslər qısa müddətli və uzun müddətli mühafizə orderi ilə təmin edilir. Mühafizə orderi özündə zorakılıq törətmiş şəxs üçün bir sıra qadağaları nəzərdə tutur.